Qatırıq. Ancaq bizə məxsus olan bir şeydir. Ancaq bizə. Görürsünüz? Bax, biz bu bayraq dalğalansın deyə döyüşürük. Bu bayraq uğrunda canından keçən oğlanlar var. Bu bayrağın dalğalanmağından ötəri bizim bölük komandirimiz dünən şəhid oldu. Silahdaşları ona qorxmaz gezir deyirdi. Çünki öndə idi, qorxmurdu. Əksinə sevinirdi, qürrələnirdi. Axı uzun həsrətə son qoyulurdu. Hər irəli atılan addım zəfər aparırdı. O, döyüşməkdən zövq alan qəhrəmanımız Elfaq Nağıyev idi. 1996-cı il dekabrın 26-sında Gədəbəy rayonunda, Parakənd kəndində sadə ailədə doğulub. Şamaxı Humanitar Kollecində bədən tərbiyəsi müəllimliyi fakültəsini bitirdikdən sonra 2016-cı ildə həqiqi hərbi xidmətə yollanır. 2019-cu ildə Hərbi Akademiyanın gizirliyi kursunda təhsil alır və hərbi fəaliyyətinə davam edir. 2020-ci ilin sentyabrında o da silahdaşları ilə birgə hünər meydanına atılır. Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Hadrut və bir neçə strateji yüksəkliklərin azad olunmasında böyük şücaət göstərir. Onda qeyd edək ki, Elfaq Nağıyev Hadrut qəsəbəsində bayrağımızı sancan ilk döyüşçülərimizdən biridir. İlə əskərlikdən gələndən sonra dedi, ata, mən gizir olacam. Getdi kursunu keçdi, getdi hərbiçiliyə, Sumqayıtda qulluq eləyirdi. Sonra vəziyyət gəldi, bu yerə çatdı. Onu elə bir sentyabrın harcısı 20-21 arası Qusara apardılar. Ora gedəndən sonra, da 27-si müharibə düşəndən sonra hər dəqiqə maraqlandı. Bildi ki, artıq müharibə şəraitidir. Elfaq, haradasan? Ata, mən təlimdəyəm. Harada? Qusarda, Şahdağında. Nə bilim, Göranboyda. 12 gündən sonra bildi ki, Elfaq artıq döyüşdədir. O vaxta qədər biz heç nə bilmədik, heç nə xəbərimiz olmadı. O da dayısının vasitəsi ilə. Dayısı deyib, mən Qubadayam, keçirəm Qusara, görürüm uşaq da haradadır, sizin təlimiz nə tər yerdədir. Onda gülüb deyib, dayı, mən deyib, artıq Cəbrayılı almışaq Füzulidəyək, bax, belə üzü döyüş bölgəsində, ki, hara geysən sən. Görürdün, deyir, alınan mövqə alındı, bir neçə erməniləri deyir, yəni belə nə tər deyim, piçə-piçə gedir. İpilus orada başlayırdı ki, nə, gəlin, bizdən olan yaralılar var. Bölük komandirimiz deyir, şəhid olmuşdu, onu deyir, tək canına deyir, onu çiynində gətirdi. Bildik ki, artıq döyüşdə olanda, deyirdi, ata, biz arxa cəbhədəyək, narahat olma. Sonradan bildi ki, nə, bayrağı, Hadrutda ilk bayrağı sancan, Nağıyev Elfaq olub. Allah şəhidlərimizə rəhmət eləsin, yaralılarımıza da ömür versin inşallah. Əsgərlər var, ha, burada olan əsgərlər qorxmaz əsgərlərdir. Hamısı... Qarabağ müharibəsində öz sözünü dedi, kişi kimi danışa bilərlər ki, biz ermənilik geri çəkdirdik, torpaqlarımızdan çıxartdıq hamısını. Onun video materialları şəhid olduğundan sonra gəldi, çıxdı bizə. Elə video materiallarda olduğu kimi döyüş yoldaşları da əlaqə saxlayırlar. Onlar da deyir, yəni, hər vaxt bayrağı, torpağı, canından da çox sevib, elə onun nəticəsidir ki, qəhrəmancasına döyüşdü və qəhrəmancasına şəhid oldu. Yəni, Elfaq kimi qəhrəman oğulların sayəsində bugün alnı açıq, uzaq gəzirik. Daim birinci qrup Qarabağ 50-dir, o daimlə telefon danışıqlarında demiş ki, dayı, sizin qisasınızı artıqlamasından almışam. Yəni, o öz qisasında, digər şəhidlərimizin qisasında artıqlamasından almışdı. 2016-cı ildə sosial şəbəkədə hal-hazırda da yanı var, statusda yazıb qoyduğu Dağustu Parkda, Bakıda bayraq meydanının yaxınlığında şəkil çəkdirib. Orada o, belə bir misallar yazmış ki, mən məsələyə göydə üç rəngli bayrağın dalğalandığı yerdən baxıram. Yəni o bayrağını, yenə deyirəm, vətənini canından çox sevirdi. Bütün anaları, ataları, əsgər yolu gözləyəni
Allah hamısını valideynlərinə qovuşdursun. Amin. Düşmənin xeyli sayda canlı qüvvəsini məhv edən Elfaq Nağıyev 21 oktyabr 2020-ci ildə Xocavəndin alınması uğrunda gedən döyüşlərdə şəhid olub. 23 oktyabr 2020-ci ildə doğulduğu kənddə dəfn edilib. Şəhadətindən sonra vətən uğrunda, igidliyə görə, Cəbrayılın və Xocavəndin azad olunmasına görə medallarına layiq görülüb.